Oktyabrın 15-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin dövlət başçısı seçilməsinin 19 ili tamam olur. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, halqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. 2003-cü il oktyabrın 1-də Ulu Öndər Heydər Əliyev Azərbaycan xalqına müraciət edərək öz namizədliyini siyasi varisi İlham Əliyevin xeyrinə geri götürdüyünü bildirdi. Üzümü sizə, həmvətənlərimə tutaraq, qarşıdan gələn prezident seçkilərində prezidentliyə namizəd, mənim siyasi varisim, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini İlham Əliyevi dəstəkləməyə çağırıram. O yüksək intellektli, pragmatik düşüncəli, müasir dünya siyasətini və iqtisadiyyatını gözəl bilən, enerjili və təşəbbüskar bir şəxsiyyətdir. İnanıram ki, mənim axıra çatdıra bilmədiyim tali yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Beləliklə, həmən tarixdə keçirilmiş seçkilərdə seçicilərin 76%-dən çoxu İlham Əliyevə səs verdi və İlham Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. Prezident İlham Əliyevin yürütdüyü siyasət Azərbaycanın müttəfiqlərinin və dostlarının sayını artırdı. 2003-cü ildən etibarən Azərbaycanda ordu quruculuq istiqamətində həyata keçirilən tədbirlər, silahlı qüvvələrin hərbi hazırlıq səviyyəsinin artırılması ilə bağlı mühüm addımlar atıldı. Qısa müddət ərzində görülmüş işlər sayəsində Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasında yer aldı. Prezident İlham Əliyevin uzaq görən siyasətinin məqsədi Azərbaycanın hər tərəfli inkişafı, xalqımızın firavan həyatı, ölkənin 30 ilə yaxındakı pozulmuş ərazi bütövlüyünün bərpası idi. 2020-ci ilin 27 sentyabrında başlanan vətən müharibəsi, Ali Başkomandan İlham Əliyevin qətiyyəti, xalqın birliyi və ordumuzun gücü nəticəsində zəfərlə sona çatdı. Müzəffər Ali Başkomandan İlham Əliyev prezident kimi 17 illik gərgin əməyinin nəticəsində Azərbaycanı ərazi bütövlüyünə qovuşdurdu. Xalqımızı dünyada mübariz, döyüşkən və müzəffər xalq kimi tanıtdı. Azərbaycan xalqı da öz rəhbərinə həmişə güvəndi, onun ətrafında sıx birləşdi. Gündən günə müasirləşən, güclənən ölkəmiz artıq özünün ən yeni inkişaf mərhələsindədir. Bugün ölkəmizin adı dünyanın ən güclü, ən qüdrətli ölkələrinin adı ilə yanaşı çəkilir.